Pazarda unikal gözellik şirketi. Biz gözelliği, biznesimizi, en esası Oriflame'e gelen insanları sevirik. 50 ildən artıqdır ki, biz hayatı yaxşılığa doğru değişirik. Bugün biz Avropada birbaşa satış üzrə en büyük kosmetik şirketik. Bilirsiniz mi ki, Oriflame 60'dan artıq ölkədə təmsil olunur. Onu 3 milyondan artıq müstəqil brand partnerlər təmsil edir. Bizim ekstratlar 100% təbiidir və GMO-suz yaradılıb. Bütün dünya üzrində elmi tədqiqat mərkəzlərimizdə 100'dən artıq alim çalışır. Bizim gözəlliyə fərqli baxışımız var. Bizim üçün gözəllik sizin necə görünməyiniz deyil, həm də həyat tərziniz, hissləriniz və addımlarınızdır. İsveç sayağı gözəllik sağlamlığa qayğıdır. İsveç sayağı gözəllik gözəl dəridir. İsveç sayağı gözəllik özünü ifadədir. İnovasiyalı, təhlükəsiz və etibarlı məhsullar İsveçdə yaradılmışdır. Bizim bütün məhsullarımız növbəti standart və tələblərə uyğun gəlir. Kursuz təlim, şəxsiyyət və peşəkar olaraq Oriflame Akademiyası ilə birlikdə inşaf edin. Stimullaşdırıcı proqramlarla öz biznesinizə başlayın. Onlayn alətlərlə biz sizə şəxsi mobil ofis təklif edirik. Gözəlliyə, biznesə olan coşkunu və həyatı daha yaxşı etmək arzusunu birləşdirən bizim dünya beauty cəmiyyətimin bir parçasına çevrilin. Bizimlə bütün dünyanı səyahət edərək beynəlxalq konferanslarda iştirak edin. Biz sizi bu yolda kömək edəcək xüsusi addım proqramını yaratmışıq. Yaxşı start götürün və 90 gün uğur əldə edin. Elə indi başlayın. Oriflame şirkəti ilə 24 ildən artıqdır ki, çalışırıq. Bizim təcrübəmiz sizin 100% uğurunuz deməkdir.